Vaiz kitabı Fəsil 1. Orşəlimdə padişahlıq edən Davud oğlu vaizin sözləri. Vaiz deyir: başdan başa batildir. Başdan başa batildir. Hər şey batildir. İnsanın gün altında çəkdiyi bütün zəhmətlərinin nə faydası var? Bir nəsil gedir, o biri nəsil gəlir. Amma yer daim durur. Gün çıxır, gün batır, tələsik yerinə dönür ki, təzədən çıxsın. Yel cənub səmtinə əsir, sonra şimal səmtinə dönür, dönə-dönə gedir, dönüşlərini təkrar edir. Bütün çaylar dəhənzə axırlar, amma dəhənz heç dolmur. Axdıqları yerə dönürlər ki, təzədən axsınlar. Hər şey yorur, bir adamın deyə biləcəyindən də çox. Göz görməkdən doymur, qulaq da eşitməkdən. Nə olub, cinə olacaq. Nə edilib, cinə ediləcək. Ona görə də gün altında heç təzə bir şey yoxdur. Məgər elə bir şey var ki, onun haqqında deyilsin, bax təzə bir şey. O da çoxdan var imiş. Bizim zamanımızdan da qabaq. Qabaqçı şeylərdən heç nə xatırlanmır. Gələcəkdə baş verən şeylərdən də, bundan sonra gələnlər arasında heç nə xatırlanmayacaq. Mən vaiz İsrail üstünə Orşəlimdə padişah idim. Ürəyimi buna qoydum ki, bütün göyün altında əməl edilənləri hikmətlə təftiş edib araşdırım. Tarı insanlara nə dərdli bir vəzifə verib ki, onun altında zəhmət çəksin. Gün altında edilən bütün işləri gördüm və bax, hamısı batildir, yel darınca qaçmaqdır. Əyri olan düz ola bilməz, əskik olan sayılmaz. Qəlbimdə dedim, bax, mən böyük bir adam olmuşam və məndən qabaq Orşəlimdə olan padişahların hamısından çox hikmət artırmışam. Ürəyim çox hikmət və mərifət görüb. Sonra ürəyimi buna qoydum ki, hikməti anlayım. Dəlilik və səfehliyi bilim və bildim ki, bu da yel dalınca qaçmaqdır. Çünki hikmət çox olduqca, kədər də çoxalır. Mərifət artdıqca, dərd də artır. Fəsil 2. Ürəyimdə fikirləşdim. Gəl indi səni ləzzətlə imtihan edim, kefə bax. Və gördüm ki, bu da batildir. Gülmək haqqında dediyim dəlilikdir. Və ləzzət haqqında dediyim nə faydası var? Ürəyimdə bunu araşdırdım ki, necə bədənimi şərabla şadlandırım və necə ağılsızlığı ələ gətirim. Ürəyim hələ də məni hikmətlə hidayət edirdi. İstəyirdim görüm göyün altında insanlar üçün onların bu neçə gün ömürlərində dəyərli olan nə var? Böyük işlər etdim. Özümə evlər tikdim. Özümə üzüm bağları saldım. Özümə bağçalar və bağlar düzətdim və onlarda hər cür meyvə ağacı əkdim. Özümə su hovuzları qayırdım ki, meşədə bitən ağacları suvarsın.
Nökərlər və kənizlər ardım, evimdə doğulan qullarım da var idi. Həm də mal-heyvanım və sürülərim o qədər ki, bütün məndən irəli Orşəlimdə olanlarınçından çox idi. Özümə qızıl və gümüş, padişahlar və vilayətlərin xəzinələrini də yığdım. Özümə kişi və arvad xanəndələr aldım. Özümə kişilərin ləzzət aldığı hərəmləri də çoxaltdım. Beləcə böyüdüm və bütün məndən irəli Orşəlimdə olanlardan daha böyük oldum. Hikmətim də yanımda qaldı. Gözlərimin bütün arzu etdiyini onlardan əsirgəmədim. Ürəyimi heç bir həzdən məhrum etmədim. Qəlbim çəkdiyim bütün məşəqqətlərdən razı idi. Bu, çəkdiyim bütün məşəqqətlərin payı idi. Dönüb əllərimin etdiyi bütün işlərə, etdiklərimdə çəkdiyim bütün məşəqqətə baxdım. Bax, hamısı batil idi, yel dalınca qaçmaq idi. Gün altında heç faydası yox idi. Sonra dönüb hikmətə baxdım. Dəliliyə və ağılsızlığa baxdım. Padişahın yerinə oturan canişin nə edə biləcək ki, çoxdan edilməmiş olmasın? Və gördüm ki, necə işıq qaranlıqdan üstündür, hikmət də ağılsızlıqdan elə üstündür. Hikmətli adamın gözləri başındadır, lakin səfeh adam qaranlıqda gəzir. Amma bunu da bilirəm ki, hər ikisinin başına gələn əhvalat birdir. Ürəyimdə fikirləşdim. Səfeh adamın başına gələn əhvalat mənim də başıma gələcək. Bəs hikmətli olmağımın nə faydası var? Ona görə də ürəyimdə dedim, bu da batildir. Çünki hikmətli adam da səfeh adam kimi bir daha xatırlanmayacaq. Gələcək günlərdə hamısı yadlardan çıxacaq. Vay ki, hikmətli adam da səfeh kimi ölür. Beləcə həyatdan nifrət etdim. Çünki gün altında edilən işlər mənə yaman göründü. Hər şey batildir, yel dalınca qaçmaqdır. Elə oldu ki, gün altında çəkdiyim zəhmətlərin bütün səmərəsindən nifrət etdim. Çünki onu məndən sonra gələn adama buraxmalıyam. Və kim bilir ki, o hikmətli bir adam olacaq, yoxsa ağılsızın biri. Lakin hər halda, gün altında hikmətli rəftar edib çəkdiyim bütün zəhmətlərin səmərəsini əli altına alacaq. Bu da batildir. Ona görə də ürəyim gün altında çəkdiyim bütün məşəqqətlərdən ümidini itirdi. Adam var ki, hikmətlə, mərifətlə, məharətlə zəhmət çəkib, sonra da payını onun üçün zəhmət çəkməmiş bir adama buraxır. Bu da batildir, böyük bir dərddir. Çünki adamın gün altında çəkdiyi bütün zəhmətindən, ürəyinin arzu etdiyindən ona nə fayda var? Hamı günləri ancaq dərddir, işləri ancaq kədərdir. Hətta gecə belə ürəyi rahatlamır. Bu da batildir. Adam üçün daha yaxşı bir şey nə var? Məgər bu ki, yeyib içsin və çəkdiyi zəhmətindən canına kef qazansın. Gördüm ki, bu da Tanrı tərəfindən gəlir. Çünki məndən başqa kim yeyə bilər, kim kef edə bilər? Çünki nəzərində yaxşı olan adama Tanrı hikmət, mərifət və şadlıq verir.
amma günahkarlara yığmaq və ambar etmək zəhmətini. Elə ki, onları Tanrının nəzərində yaxşı olana versin. Bu da batildir. Yel dalınca qaçmaqdır. Fəsil 3. Hər şeyin vaxtı var. Göyün altında hər işin vaxtı var. Doğulmağın vaxtı var, ölməyin vaxtı. Əkməyin vaxtı var, kökündən çıxartmağın vaxtı. Öldürməyin vaxtı var, sağaltmağın vaxtı. Yıxmağın vaxtı var, bina etməyin vaxtı. Ağlamağın vaxtı var, gülməyin vaxtı. Yas tutmağın vaxtı var, oynamağın vaxtı. Daşları dağıtmağın vaxtı var, daşları yığmağın vaxtı. Qucaqlaşmağın vaxtı var, qucaqlaşmaqdan özünü uzaq saxlamağın vaxtı. Axtarmağın vaxtı var, itirməyin vaxtı. Saxlamağın vaxtı var, atmağın vaxtı. Yırtmağın vaxtı var, tikməyin vaxtı. Sakit olmağın vaxtı var, danışmağın vaxtı. Sevməyin vaxtı var, nifrət etməyin vaxtı. Müharibənin vaxtı var, sülhün vaxtı. İşləyən adama zəhmət çəkdiyi işdən nə fayda var? Görmüşəm ki, bu işi tarı insanlara verib ki, üstündə zəhmət çəksinlər. O, hər şeyi öz vaxtında gözəl yaradıb. Əbədiyyəti də insanların ürəyində qoyub. Amma elə edib ki, insan tarının etdiyi işini əvvəlindən axırına qədər anlaya bilməsin. Bilirəm ki, onlar üçün şadlıq etməkdən və ömürləri olduqca yaxşılıq etməkdən daha yaxşı bir şey yoxdur. Həm də hər kəsin yeyib içməyi və çəkdiyi bütün zəhmətlərindən razı olmağı Tanrının hədiyyəsidir. Bilirəm ki, Tanrının etdiyi hər iş əbədə kimi durur. Ona nə artırmaq olar, nə də ondan əskiltmək. Tanrı bunu onun üçün edir ki, insanlar ondan qorxsunlar. Hər nə ki, indi var, keçmişdə də var idi. Hər nə ki, olacaq, qədimdən olubdur. Tanrı olub keçənlərin hesabını tələb edir. Gün altında başqa bir şeydə gördüm. Ədalət yerində pislik var. Salihlik yerində şərarət. Ürəyimdə fikirləşdim. Tanrı həm salih adamı, həm də pis adamı mühakimə edəcək. Çünki hər işin vaxtı var, hər əməlin vaxtı. İnsanlar haqqında ürəyimdə fikirləşdim. Tanrı onları imtihan edir ki, özlərinin ancaq heyvan olduqlarını görsünlər. Çünki insanların başına gələn, heyvanların başına da gəlir. İkisinin də axırı birdir. Necə ki, bu ölür, o biri də elə ölür. İkisinin də nəfəsi birdir. Və insan heyvandan heç də üstün deyil. Çünki hamısı batildir. Hamısı bir yerə gedir. Hamısı torpaqdan gəlib torpağa da dönür. Kim bilir ki, insanların ruhu yuxarıya çıxır və heyvanların ruhu aşağıya, yer altına enir. Və gördüm ki, adamın öz işlərində kef etməsindən daha yaxşı bir şey yoxdur. Çünki onun payı budur. Çünki onu kim gətirəcək ki, özündən sonra olacağını görsün. Fəsil 4. Təkrar baxdım və gün altında edilən bütün zülmləri gördüm. Bax, məzlumların göz yaşlarını gördüm və onlara təsəlli verən əsla yox idi. Qüdrət zülm edənlər əlində idi. Məzlumlara təsəlli verən
əsla yox idi. Ölüb getmiş olanları diri yaşayanlardan daha xoşbəxt saydım. Amma onların hər ikisindən daha xoşbəxt onlardırlar ki, hələ doğulmayıblar və gün altında edilən pisliyi görməyiblər. Gördüm ki, bütün zəhmət və bütün yaxşı gedən iş adamın qonşusuna paxıllığı gəlməkdən boşalır. Bu da batildir. Yel dalınca qaçmaqdır. Səfeh adam əlini qoynuna qoyur, öz bədənini üzür. Rahatlıqla bir ovuc dolusu, zəhmət və yel dalınca qaçmaqla ələ gələn 2 ovuc dolusundan daha yaxşıdır. Cinə gün altında olan batil bir şey gördüm. Yalqız bir kişi var idi, nə oğlu var idi, nə də qardaşı. Bütün zəhmətlərinə də axır yox idi. Lakin cinə də gözləri mal dövlətdən doymurdu. Heç vaxt özündən soruşmurdu ki, kim üçün bu qədər zəhmət çəkirəm, kim üçün canımı ləzzətdən məhrum edirəm? Bu da batildir, yaman bir zəhmətdir. 2 adam bir adamdan yaxşıdır. Çünki zəhmətləri üçün yaxşı ücrət alacaqlar. Əgər biri yıxılsa, yoldaşını o biri qaldırar. Lakin vay o adamın halına ki yıxılır və onu qaldıran biri yoxdur. Bundan əlavə, əgər ikisi bir yerdə yatalar, qızışarlar. Amma tək başına bir adam necə qızışar? Əgər biri hücum gətirsə, ikisi onun qabağında dura bilərlər. 3 qatlı bir ip tez qırılmaz. Fağır və hikmətli bir cavan, ixtar qəbul etməyən qoca və səfeh bir padişahdan yaxşıdır. Çünki o cavan bu ölkədə yoxsulluq içində doğulsa da, zindana düşsə də çıxıb padişah ola bilər. Gördüm ki, gün altında gəzən bütün yaşayanlar padişahın yerinə oturan bu cavanın ardınca gedirlər. Onun başına yığılan bütün xalqın sayı hesabı yox idi. Lakin sonra gələn nəsillər ondan sevinməyəcəklər. Bu da batildir. Yel dalınca qaçmaqdır. Fəsil 5. Tarının evinə getdiyin zaman ayağına müvazib ol. Qulaq asmaq üçün yaxınlaşmaq, səfehlərin qurbanını təqdim etməkdən daha yaxşıdır. Çünki onlar nə pis iş etdiklərini bilmirlər. Ağzın tələsməsin. Ürəyin bir mətləbi tarının hüzuruna gətirməkdə əcələ etməsin. Çünki o göylərdədir və sən yer üzündəsən. Bunun üçün sözlərin az olsun. Necə işin çoxluğu ilə röyalar gələr, sözün çoxluğu ilə də səfihin səsi gələr. Tarıya nəzir etdiyin zaman onu yerinə yetirməkdə yubanma. Çünki o səfehlərdən xoşlanmaz. Nəzir etdiyini yerinə yetir. Nəzir etməməyin, nəzir edib onu yerinə yetirməməyindən daha yaxşıdır. Qoyma sözlərin səni günaha batırsın. Söz gətirənə də demə ki, etdiyim nəzir səhvidir. Nə üçün tarı sənin sözünlə qəzəblənsin və sənin əllərinin işini məhv etsin? Çünki röyaların çoxluğunda və sözlərin çoxluğunda batil şeylər çox olar. Sən ancaq tarıdan qorx. Əgər görürsən ki, bir vilayətdə fağırlara zülm edilir,
ədalət və salihlik ayaq altında tapdalanır, gördüyünə təəccüb etmə. Çünki hər mənsəb sahibinə özündən üstün bir nəzarətçi qoyulub və onların başında da özlərindən üstün olanlar var. Zəminin sürülməsini istəyən bir padişah ölkə üçün hər baxımdan faydalıdır. Pulu sevən puldan doymaz. Mal dövləti sevən də qazancdan. Bu da batildir. Mal çoxalınca onu yiyənlər də çoxalar. Gözləri ilə onu görməkdən savayı sahibinə nə faydası var? Fəhlənin yuxusu şirindir. Fərq etməz az yesin ya çox. Amma varlı adamın toxluğu qoymaz ki, o yatsın. Gün altında gördüyüm böyük bir pislik də var. Saxlanmış sərvət sahibinin canına bəla olur. Həmin sərvət pis işlə aradan gedir. Sahibinə oğul doğulanda ona buraxmağa artıq əlində heç bir şey yoxdur. Anasının qarnından necə lüt doğulub, lüt də qaydacaq, gəldiyi kimi gedəcək. Öz zəhmətindən əlində götürmək üçün heç bir şey aparmayacaq. Bu da böyük bir pislikdir. İnsan necə gəlir, tamamən elə də gedir. Və yel üçün zəhmət çəkməsindən ona nə qalır? Ömür boyu qaranlıqda yeyir. Böyük sıxıntı, naxoşluq və qəzəb içində. Bax, insan üçün mənim gördüyüm yaxşı və gözəl şey budur ki, yesin, içsin və Tanrının ona verdiyi neçə gün ömründə gün altında çəkdiyi bütün zəhmətlərindən kef etsin, çünki onun payı budur. Həm də Tanrı hər kəsə sərvət və dövlət verib, ona bu qüdrəti də verib ki, onlardan yesin, payını alsın və zəhmətindən kef etsin. Bu Tanrının hədiyyəsidir. Ona görə də belə insan ömrünün günlərini çox yada salmaz. Çünki Tanrı onu ürəyinin sevinci ilə məşğul saxlayır. Fəsil 6. Gün altında gördüyüm bir pislik var və insanlar arasında çox yayılıb. Adam var ki, Tanrı ona var dövlət və izzət verib, elə ki, arzu etdiyi hər şeydən canı üçün əski yoxdur. Ancaq ona bu şeylərdən yeyib içməyə imkan vermir. Yad bir adam onun malını yeyir. Bu da batildir, yaman bir dərddir. Bir adam 100 uşağın atası olub çox illər yaşasa da, uzun ömrünün əvəzində canı yaxşılıqla doymayıb, hörmətlə dəfn olunmasa, məncə düşmüş uşaq ondan yaxşıdır. Çünki belə uşaq boş yerə doğulur. Qaranlıq içində itib gedir. Heç adı da çəkilmir. Gerçi nə gün görüb, nə də bir şey bilib, lakin bu uşağın rahatlığı o adamdan daha çoxdur. Hətta əgər 2 dəfə 1000 il yaşasa da, yaxşı şeylərdən kef etməyi bilmir. Məgər hər ikisi də bir yerə getmir. İnsanın bütün zəhməti qarnı üçündür. Lakin yenə də canı doymaz. Hikmətli adamın səfehdən nə üstünlüyü var? Fağıra nə fayda var ki, yaşayanlar arasında necə rəftar etməyini bilsin. Gözün görməsi, canın arzu çəkməsindən yaxşıdır. Bu da batildir.
yel dalınca qaçmaqdır. Nə varsa, çoxdan ona ad qoyulub, insanın nə olduğu da bilinib. Heç kəs özündən qüvvətli olanla güləşə bilməz. Sözlərin çoxluğunda batillik də çoxdur. Bunun insana nə faydası var? Çünki kölgə kimi gəlib gedən ömrünün boş günlərində kim bilir ki, insan üçün yaxşı şey nədir? Kim bir adama deyə bilər ki, ondan sonra gün altında nə baş verəcək? Fəsil 7. Yaxşı ad ətirli yağdan, ölüm günü də adamın doğum günündən yaxşıdır. Yas evinə getmək, ziyafət evinə getməkdən yaxşıdır. Çünki hər adamın axırı ölümdür. Yaşayan hər kəs gərək bunu yadında saxlasın. Kədər gülməkdən yaxşıdır. Çünki üzün qəmgin olması ürəyi sevindirər. Hikmətli adamın ürəyi yas evindədir. Amma səfihin ürəyi şadlıq evində. Hikmətli adamın məzəmmətini eşitmək, səfihin nəğməsini eşitməkdən yaxşıdır. Çünki səfihin gülməyi qazan altında yanan tikanın səsi kimidir. Bu da batildir. Doğrudan da ki, zülm hikmətli adamı axmağa döndərər. Rüşvət də ürəyi fəsada çəkər. Bir şeyin axırı onun başlanışından yaxşıdır. Ruhunda səbirli olan adam, ruhunda məğrur olandan yaxşıdır. Ruhunda hirslənməyə tələsmə. Çünki qəzəb səfehlərin qucağında oturur. Demə, nə üçün qabaqçı günlər bu günlərdən yaxşı idi? Çünki bu haqda soruşduğun sual hikmətli deyil. Hikmət miras qədər yaxşıdır. Günəşi görənlərə faydalıdır. Çünki necə pul adamı kölgəsində hifz edər, hikmət də adamı elə hifz edər. Lakin mərifətin üstünlüyü budur ki, hikmət ona sahib olana həyat verər. Tanrının işinə bir diqqət et, onun əyri etdiyini kim düz edə bilər? Yaxşı günlərdə şadlıq ol, amma yaman günlərdə diqqət et. Yəqin ki, onların hər ikisini də Tanrı təyin edib. Elə ki, adam özündən sonra nə baş verəcəyini tapa bilməsin. Bütün bunları batil günlərimdə gördüm. Salih bir adam var ki, salihliyi içində həlak olur. Pis adam da var ki, pisliyində ömrünü uzadır. Həddən artıq salih olma, həddən də artıq hikmətli, nə üçün özünü həlak edəsən? Həddən artıq şərur olma, həddən də artıq ağılsız, nə üçün əcəlin gəlməmiş öləsən? Yaxşıdır ki, birini tutasan, o birindən də əlini buraxmayasan. Çünki Tanrıdan qorxan adam hər ifratdan qaçar. Hikmət ağıllı adama şəhərdə olan 10 hökmdardan daha çox qüvvət verər. Doğrudan da yer üzündə elə bir salih adam yoxdur ki, yaxşılıq edib heç günah etməsin. Bundan əlavə, adamların dediyi sözləri ürəyinə alma. Olmasın eşidəsən ki, qulun səni söyür. Çünki sənin öz ürəyin də yaxşı bilir ki, sən də çox dəfə özgə adamları söyübsən. Bunların hamısını hikmətlə sübut etdim. Dedim,
hikmətli olacağam. Amma bu məndən çox uzaq idi. O ki, bu qədər uzaq, çox da dərindir, kim onu tapa bilər? Ürəyimi buna qoydum ki, hikməti və şeylərin səbəbini bilim, axtarım və araşdırım, səfehliyin pisliyini də bilim, hətta ağılsızlığı və dəlilliyi də bilim. Ürəyi tələ olan, ürəyi tor olan arvadı, ölümdən də acı tapdım. O arvadı ki, əlləri zəncirdir. Tarını razı edən adam ondan qaçar, lakin günahkar adam ona tutular. O vaiz deyir, bax, şeylərin səbəbini tapmaq üçün bir hesaba qoyub tapdığım budur. Canım hələ də onu axtarır, lakin tapa bilmir. Mində bir kişi tapdım, amma onların hamısında bir arvad tapmadım. Bax, ancaq bunu tapdım ki, tarı insanları düz yaratdı, amma onlar çox fitnələr dalınca getdilər. Fəsil 8. Hikmətli adam kimi kim var? Bir şeyin mənasını kim bilir? Adamın hikməti onun üzünü işıqlandırar. Üzünün tutqunluğu dəyişər. Padişahdan itaət et. Sənə nəsihət edirəm. Padişahın hökmünü tarya etdiyin andın xatirinə saxla. Onun hüzurundan çıxmağa tələsmə. Pis işin üstündə durma, çünki o istədiyi hər şeyi edə bilər. Padişahın sözü harada olsa, orada qüdrət var. Kim ona deyə bilər, nə edirsən? Onun hökmünü yerinə yetirən yaman şeyə düşməz. Hikmətli adamın ürəyi həm vaxtı ayırt edər, həm də onun necə yerinə yetirməsini. Çünki hər şeyin həm öz vaxtı var, həm də necə yerinə yetirilməsi. Gərçi insanın daşıdığı müsibət ağırdır. Ona görə ki, nə olacağı bilmir. Nə vaxt olacağı ona kim deyə bilər? Adam yox ki, ruhun üstünə qüdrəti olsun və onu tutub saxlasın. Ölüm günü üstünə heç kəsin qüdrəti yoxdur. Bu müharibədə mürəxxəslik yoxdur. Pislik də sahibini qurtarmaz. Bunun hamısını gördüm və gün altında yerinə yetirilən hər şeyə diqqət etdim. Zaman var ki, bir adamın ayrı adama ağalıq etməsi canının bəlası olur. Sonra pis adamların dəfnini də gördüm. O adamlar ki, müqəddəs yerə gəlib gedərdilər və bunu etdikləri üçün yaşadıqları şəhərin xalqı tərəfindən təriflənərdilər. Bu da batildir. Pis işin cəzası tez verilmədiyinə görə, insanların ürəyi pislik etməyə cəsarət tapır. Gərçi günahkar adam 100 dəfə pislik edib həyatını uzadır, lakin yəqin bilirəm ki, Tanrıdan qorxanların, onun hüzurunda hörmətlə duranların xeyrinə olacaqdır. Amma pis adama yaxşılıq olmayacaq və onun günləri də kölgə uzalanan kimi uzadılmayacaqdır. Çünki Tanrının hüzurunda hörmətlə durmur. Yeryüzündə baş verən ayrı bir batillik də var. Salih adamlar var ki, başlarına gələnlər pis adamların başına gəlməlidir. Pis adamlar da var ki, onların başlarına gələn salih adamların başına gəlməlidir. Dedim, bu da batildir. Beləcə kefə baxmağı
üstün saydım. Çünki gün altında insan üçün yeməkdən, içməkdən və kefə baxmaqdan daha yaxşı bir şey yoxdur. Çünki gün altında Tanrının ona verdiyi ömür boyu zəhmətdən ancaq bu ona qalır. O zaman ki, ürəyimi hikməti bilməyə qoydum, elə ki, yer üzündə edilən işləri görüm. Görüm ki, necə gecə-gündüz adamın gözlərinə yuxu gəlmir. O zaman Tanrının bütün işlərini gördüm. Gördüm ki, insan gün altında edilən işi anlaya bilməz. Nə qədər axtarmağa çalışsa da, cinə onu anlamayacaqdır. Hikmətli bir adam da onu bilməyini iddia etsə, cinə onu tapa bilməyəcəkdir. Fəsil 9. Beləcə bunların hamısını ürəyimdə araşdırıb, bu nəticəyə gəldim. Salihlər və hikmətlilər və onların işləri Tanrının əlindədir. İstər sevgi olsun, istər nifrət, insan qabağına nə çıxacağını bilməz. Çünki hamının başına gələn əhvalat birdir. Salihlərin və pislərin, yaxşıların və yamanların, tahirlərin və nəcislərin, qurban təqdim edənlərin və qurban təqdim etməyənlərin, necə yaxşılaradır, elə də günahkarlaradır. And içənlərə də, and içməkdən qorxanlara kimidir. Gün altında yerinə yetirilən bütün şeylərin pisliyi bundadır ki, hamısına rast gələn qədər birdir. Doğrudan da ki, insanların ürəyi pisliklə doludur. Nə qədər ki, yaşayırlar, dəlilik ürəklərində var və ondan sonra ölülərin yanına gedirlər. Amma dirilər cəmaatına qoşulanın ümidi var. Çünki diri bir it, ölü bir şirdən yaxşıdır. Çünki dirilər öləcəklərini bilirlər. Lakin ölülər bir şey bilmirlər və artıq onlar üçün əcr yoxdur. Çünki onların zikri də yadlardan çıxıb. Ölülərin sevgiləri, nifrətləri, onların paxıllıqları da çoxdan məhv olubdur. Gün altında yerinə yetirilən heç bir şeydən artıq payları olmayacaqdır. Get çörəyini şadlıqla ye, şərabını şad ürəklə iç. Çünki Tanrı etdiklərindən çoxdan razıdır. Qoy paltarın həmişə ağ olsun, başından yağ əskik olmasın. Batil ömrünün bütün günlərində sevdiyin arvadla xoş bir həyat keçir. O ömründə, Tanrının gün altında sənə verdiyi bütün batil günlərində, çünki həyatının payı, gün altında çəkdiyin zəhmətin payı odur. Əllərinin etməyə tapdığı hər şeyi bütün qüvvətinlə et. Çünki gedəcəyin qəbirdə nə iş var, nə düşüncə, nə mərifət var, nə də hikmət. Cinə baxdım və gün altında gördüm ki, meydan bərk qaçanlarınki deyil, müharibə də pəhlivanlarınki, çörək hikmətlilərinki deyil, sərvət də anlaqlı olanlarınki. İltifat alimlərinki deyil. Çünki vaxt və bəxt onların hamısının qabağına çıxır. Bundan əlavə insan öz vaxtını bilmir. Balıqların yaman bir tora düşdüyü kimi, quşların tələyə ilişdiyi kimi, insanlar da pis bir zamana düşərlər. O zaman ki, qəfildən onların üstünə gələr. Gün altında belə bir hikmətlə gördüm və mənə çox təsir etdi. Kiçik bir şəhər var idi.
içində az adam. Böyük bir padişah onun ziddinə qalxıb, onu araya saldı və onun ətrafına böyük tələlər tikdi. Orada fağır, amma hikmətli bir adam yaşayırdı və o, hikməti ilə şəhəri xilas etdi. Lakin heç kəs bu fağır adamı xatırlamadı. O zaman dedim, hikmət qüdrətdən yaxşıdır. Lakin fağır adamın hikməti təhqir olunur və sözləri eşidilmir. Hikmətli adamların səssizlikdə dediyi sözlər, səfehlərin arasında hakim olanın qışqırtısından daha yaxşıdır. Hikmət, müharibə silahlarından yaxşıdır, lakin bir günahkar çox yaxşılığı aradan aparar. Fəsil 10. Ölü milçəklər əttarın yağını qoxudub xarab edər. Biraz ağılsızlıq, hikmət və hörmət sahibinə də belə edər. Hikmətli adamın ürəyi düzlüyə tərəf yönələr, lakin səfehin ürəyi əyriliyə. Ağılsız bir adam hətta getdiyi yolda da ağlı azdır və hamıya ağılsız olduğunu görsədər. Əgər hakimin qəzəbi sənin üstünə qalxsa, yerindən tərpənmə. Çünki sakitlik böyük günahların üstünü örtər. Gün altında gördüyüm bir pislik var. O da hökmdarın əlindən çıxan səhvdir. Ağılsız çox uca məqamlara qoyulur, halbuki varlılar aşağıda otururlar. Gördüm ki, necə qullar atlar üstündə gedirlər və rəislər qul kimi yerdə yeriyirlər. Quyu qazan özü ona düşər. Duvarı sökəni də ilan sancar. Daş kəsəni daşlar yaralar. Odun yaranı da odun xətərə salar. Əgər balta küt olsa, onun ağzını da itilməyə verməsələr, daha çox güc sərf olunmalıdır. Lakin hikmət adama müvəffəqiyyət gətirər. Əgər ilan sehr olunmaqdan qabaq sansa, o zaman sehirbazdan da fayda yox. Hikmətli adamın ağzının sözləri feyzlidir. Lakin səfehin dodaqları onun həlakına yol açar. Ağzının sözləri ağılsızlıqla başlanar. Sözlərinin axırı da yaman dəlilikdir. Ağılsız adam sözü çoxaldar. Nə olacağını heç kəs bilməz. Ondan sonra nə olacağını ona kim deyə bilər? Səfehlərin çəkdiyi zəhmət onların özlərini yorar. Onlar şəhərə necə gedəcəklərini də bilməzlər. Vay sənə ey məmləkət, əgər padişahın bir uşaqdır və rəislərin ziyafətə səhər erkən başlayırlar. Xoş halına ey məmləkət, əgər padişahın bir nəcibzadədir və rəislərin vaxtında keflənmək üçün yox, qüvvət üçün yeyirlər. Tənbəllikdən evin damı yıxılar. Əllərin tənbəlliyindən də ev damar. Şadlıq üçün ziyafət verərlər və şərab həyatı keflə doldurar. Amma hər şeyə cavab olan puldur. Padişahı hətta fikrində də söymə. Varlı adamı hətta yataq otağında da söymə. Çünki göyün bir quşu sənin səsini aparar və göydə uçan quşların biri mətləbi xəbər verər. Fəsil 11. Çörəyini sular üstünə at,
Çünki çox günlərdən sonra onu taparsan. 7 kişiyə, hətta 8 kişiyə pay ver. Çünki yer üzündə nə pis gün gələcəyini bilmirsən. Əgər buludlar yağışdan dolu olsalar, özlərini yer üzünə boşaldarlar. Əgər bir ağac da cənub və ya şimal tərəfinə yıxılsa, elə yıxıldığı yerdə də qalar. Yeli müşahidə edən toxum səpməz. Buludları görən də bitməz. Necə ki, yelin yolunu bilmirsən, necə ki, boylu arvadın qarnında sümüklərin necə böyüdüyünü bilmirsən, elə də bütün bu şeyləri yaradan Tanrının işlərini bilmirsən. Toxumunu səhər vaxtı səp. Axşama qədər əlini dincəlmək üçün çəkmə. Çünki bilmirsən ki, bu yaxşı olacaq, yoxsa o, ya da hər ikisi birlikdə yaxşı olacaqlar. Doğrudan da işıq şirindir. Günəşi görmək də gözlərə xoşdur. Bir adam çox illərdə yaşasa, onların hamısında şadlıqla yaşasın. Lakin qaranlıq günlərin olduğunu da yaddan çıxarmasın. Çünki onlar çox olacaqlar. Gələcək hər şey batildir. Ey cavan, cavanlığında sevin, qoy ürəyin səni cavanlıq günlərində sevindirsin. Ürəyinin istədiyində, gözlərinin gördüklərində yeri, lakin bil ki, Tanrı bunların hamısına görə səni mühakimə edəcəkdir. Ondan ötürü də kədəri ürəyindən çıxart, zəhməti də bədənindən uzaqlaşdır. Çünki cavanlığın qüvvəti də batildir. Fəsil 12. Cavanlıq günlərində səni yaradanı xatırla. Yaman günlərin gəlməyindən qabaq, o illərin yetişdiyindən qabaq ki deyəsən, onlardan xoşum gəlmir. O vaxtda ki, gün və işıq, ay və ulduzlar hələ sönməyiblər, buludlar da yağışdan sonra hələ qayıtmayıblar. O gündə ki, evi saxlayanlar əsirlər, pəhləvanlar əyilirlər, dəyirman dartanlar azaldıqları üçün işdən qalırlar. Pəncərələrdən baxanlar qaralırlar. Küçəyə açılan qapılar bağlanırlar, dəyirmanlar səsdən düşürlər. O vaxtda ki, adam qoşun səsindən oyanır və bütün nəğmə qızlarının səsi alçalır. Hətta o vaxtda ki, onlar uca yerlərdən, yolun dəhşətindən qorxurlar. O vaxtda ki, badam ağacı çiçəklənir, çəyirtkə özünü güclə çəkir, həvəs yatır. Sonra da adam öz əbədi evinə gedir və yas tutanlar küçələrə düşürlər. Gümüş zənciri qopmamış, qızıl kasa qırılmamış, bulaq başında küzə tikə-tikə olmamış, quyu yanında çərx sınmamış, səni yaradan Tanrını xatırla. Çünki torpaq gəldiyi yerə qaydacaq, ruh da onu verən Tanrıya dönəcəkdir. O vaiz deyir, başdan başa batildir, hər şey batildir. Bundan əlavə o vaiz, hikmətli olduğu üçün adamlara mərifət öyrətməyinə davam verdi. Bəli, o dəyərlədi, axtardı və bir çox məsəl tərtib etdi. O vaiz məqbul sözləri tapmaq üçün təftiş etdi və onun yazdıqları düzdür, həqiqətin sözləridir. Hikmətlilərin sözləri biz kimi və alimlərin sözləri də bərk vurulmuş mıxlar kimidir.
onlar bir çobandan verilir. Bunlardan əlavə, oğlum, diqqətli ol. Çox kitablar yazmağa axır yoxdur. Çox mütaliə də bədəni yoruldur. İndi ki, hər şey eşidilib, mətləbin axırı budur. Tanrıdan qorx və onun əmrlərini saxla. Çünki insanın bütün vəzifəsi budur. Çünki Tanrı hər işi, hər gizli şeyi, istər yaxşı, istər yaman, mühakiməyə çəkəcəkdir.